aldık başa satıp. Bitki mühafizəsi haqqında Beynəlxalq Konvensiyanın Avropa ve Mərkəzi Asiya üçün regional tədbiri öz işinə başladı. Ərzaq təhlükəsizliyi üçün bitki sağlamlığı innovasiyaları mövzusuna həsr olunan tədbirin iştirakçıları BMT'nin Ərzaq ve Kənd Təsərrüfatı Proqramının Avropa ve Mərkəzi Asiya üzrə regional ofisi, Avropa ve Aralıq Dənizi Bitki Mühafizəsi Təşkilatı ve Qida Təhlükəsizliyi Agentliyidir. Görüş paralel olarak Fransanın Paris şəhərinə birbaşa bağlantı formatında həyata keçirildi. Tədbirin keçirilməsində əsas məqsəd fitosanitar tədbirlər üzrə beynəlxalq standartların layihələrinin təhlili, onlara dair şərhlərin formalaşdırılması və təqdim edilməsi, 2023-cü il üçün mövzular üzrə çağırış, bitki mühafizəsi haqqında beynəlxalq konvensiya haqqında məlumatların artırılması və regional səviyyədə təcrübə mübadiləsi aparmaqdan ibarətdir. Tədbir çərçivəsində müzakirə edilən standartlar bütövlükdə dünyada bitki sağlamlığının təmin edilməsi, zərərli orqanizmlərdən yaranan mənfi təsirlərin minimuma indirilməsi və bu sahədə vahid yanaşmanın təmin edilməsi işinə xidmət edir. Eyni zamanda bu kimi tədbirlər cəmiyyətin geniş insan kütlələrinin bitki sağlamlığı sahəsində məlumatlığının artırılması üçün gərəklidir. İnanıram ki, bugünkü tədbir regional miqyasda bitki sağlamlığının, onunla da ərzaq təhlükəsizliyinin təmin edilməsinə öz tövbəsini verəcəkdir. İştirak etdiyimiz ərzaq təhlükəsizliyi üçün innovasiyalar beynəlxalq konferansı bizlərə belə təcrübə mübadiləsini aparmağa imkan yaradır. Beynəlxalq əməkdaşlıq çərçivəsində birgə fitosanitar, bitki mühafizəsi və biotəhlükəsizlik tədbirlərinin görülməsi ölkələr arasında operativ və səmərəli məlumat mübadiləsinin aparılması, yeni ozaqların əmələ gəlməsi və sirayətlənmə hallarının qarşısının alınmasında əhəmiyyətli rol oynayır. Bitki mühafizəsi haqqında Beynəlxalq Konvensiyanın katibinin sözlərinə əsasən tədbirin əsas hədəf qrupu qida istehsalçılarıdır. The purpose of the workshop is to bring together. Bu görüşlərin keçirilməsində ən böyük fayda fermerlərimizə, qida istehsalçılarına dəstək göstərməkdir. Qəbul elədiyimiz qidaların 80%-i bitkilərdən qaynaqlanır. Bitki mühafizəsini təmin eləməklə qəbul etdiyimiz qidanı da mühafizə edə bilərik. Bu cür regional seminarın faydalarından biri standartlaşdırma məsələsinin müzakirəsidir. Burada həmçinin təhlükəsiz şəkildə idxal və ixrac eləyəcəyimiz ticarət nəticəsində qida məhsulları ala bilərik. Tədbirdə həmçinin qida məhsullarının beynəlxalq səviyyədə ixracı zamanı məlumat mübadiləsinin aparılması da əsas müzakirə mövzularından idi. Vacib məsələlərdən biri də ölkələr arasında aşkarlanan zərərli orqanizmlərlə bağlı operativ məlumat mübadiləsi mexanizmlərinin yaradılmasıdır ki, bilirsiniz ki, bu bir ölkədən digər ölkəyə ixrac üçün vacib informasiyadır və bu mənada da tədbir çərçivəsində həmin o mexanizmin, IPPC tərəfindən təklif olunan mexanizmin texniki detalları və ölkələrin qoşulma imkanları müzakirə ediləcək. Qeyd edək ki, bitki mühafizəsi haqqında Beynəlxalq Konvensiya 1951-ci ildə İtaliyanın paytaxtı Romada BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Proqramının 6-cı konferansında qəbul olunub. Azərbaycan 14 mart 2000-ci il tarixindən etibarən bu konvensiyaya qoşulub. Thank you.